Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Aktyor Murad İsmail'dan xəbər var. Murad sosial media hesabından yeni paylaşım edib. O yeni doğulan körpəsi Rasulla çəkdirdiyi yeni bir fotosunu Instagram sevənləri ilə bölüşüb. 27 yaşında iki oğul atası olmaq çox gözəldir. Allah olmayanlara qismət eləsin qısa şərhini yazıb. Qeyd edək ki, Murad İsmail aktrisa Ülviyə Xəlilbəyli ilə evlidir. Onun bu evlilikdən daha bir oğlu, Fuad adlı oğlu da var. Thank you.